2023-cü ilin birinci yarısında Bakı-Tbilisi-Ceyhan kəməri üzrə əməliyyat xərclərinə təxminən 59 milyon dollar, əsaslı xərclərə isə 18 milyon dollar vəsait xərclənib. British Petroleum-un dərc etdiyi hesabata görə 1768 kilometr uzunluğunda olan Bakı-Tbilisi-Ceyhan boru kəməri 2006-cı ilin iyun ayında istismara verilənən 2023-cü ilin ikinci rübünün sonuna dək bu boru kəməri vasitəsilə ümumilikdə təqribən 546 milyon tondan çox xam neft nəql edilib və Ceyhanda 5402 tankerə yüklənərək dünya bazarlarına göndərilib. İlk 6 ay ərzində Bakı-Tbilisi-Ceyhan vasitəsilə ixrac olunmuş təqribən 15 milyon ton xam neft və kondensat Ceyhan terminalında 158 tankerə yüklənib və yola salınıb deyə hesabatda bildirilir. Qeyd edək ki, hazırda Bakı-Tbilisi-Ceyhan boru kəməri əsasən Azərbaycandan Azərçıraq günəşli nefti və Şahdəniz kondensatı daşıyır. Bundan əlavə kəmər vasitəsilə Xəzərin digər regional xam neft və kondensat həcmləri də nəql olunur.